Değerli həmvətənlərim, bu qızcığazı mən... Deputatlığa namizədəm. Baxın. Sən mənə necə özümə tükürürsən? Səni bu Azərbaycan xalqı deputatlıq yox, o qapıdan içəri buraxmazlar sənin kimi. Mənə Azərbaycan xalqı seçməyəcək. Hansı deputat Azərbaycan xalqı seçəcək? Mənim daydaylarımı seçəcək. Bəli, daydayları seçir. Və bu çıxışları da eləyə bilir. Və bahalı həyat da yaşayır. TikTokda 200 minə yaxın izləyici yığıbdır. Və onu hüquq mühafizə orqanları, polisi, nə bilim, DTX-ı heç bir şeyi cəzalandırmır. Fiziki cəzalandırmaq öz yerində. Yəni ki, bunu deyək ki, etməsinlər etdiyi çıxışa görə, baxmayaraq ki, kiminsə ağzından bir tənqidi söz çıxırsa İlham Əliyevə qarşı aparıb tuturlar. Amma xalqa qarşı, mənəviyyatımıza qarşı bu mənəviyyatsızlar bütün sosial şəbəkələri paylaşırlar. Mən indi o videoları paylaşmıram, ha. Yəni, göstərmirəm ki, sizin də əxlaqınız pozulsun. Bunların iç üzünü göstərirəm mən. Amma o bizim TikTok hesablarımıza hücum eləyənlər bunun TikTok hesabına hücum eləyib bağlatdırmır. Niyə bağlatdırmırsan? Bizə mi gücün çatır sənin? Yəni, biz mi sənə əngəl oluruq? Bu isə sənin işinə mi yarayır? İlham Əliyev, utanmırsan mı? Ayıb deyil mi? Buna görə sənə danlamayayım. Neyim mən sən? Həyatsızlar. Əziz həmvətənlərim, mən bəlkə də normal baxaram, kimin həyatıdır, özü bilər. Mən, ailəm və s. bunlar təbii ki, mən qəbul etmədiyim şeylərdir. Amma kim istəyir, cinsiyyətini dəyişir, qız da oğlan olur, oğlan da qız olur. Mənə maraqlı deyil. Kim gedib kimlə yatır, durur, bu da mənə maraqlı deyil. Və bu adam əgər cinsiyyətini dəyişib, normal hətta videolar çəkmiş olsaydı, yemək bişirsəydi, blogerliyi eləyir, amma bu əməlini xalqa da durub açıb göstərmir ki, bax, mən bunu eləmişəm, siz də bunu eləyin. Təlqin eləmirsə cəmiyyətə, normal bəlkə də qəbul olunur, kənarda qalsın. Və yaxud da gəzdiyi şəhərləri göstərir filan. Bu da normal ola bilər. Amma ki, pula çıxdığını, üzr istəyirəm hamınızdan, pullu kişilərlə olduğunu və pula çıxmağı, bədənini pula satmağı, yəni fahişəliyi təbliğ eləyirsə, bu artıq dur deyilməlidir buna, qəbul olunan bir şey deyil. İstəyirsən sən cinsini dəyişib, özünü qadın eləmirsən, istəyirsən yad planetdə elə, Marsdan gələn elə. Bunun mənə, mənim izləyicimə bir tafotu yoxdur. Amma sən öz əxlaqsızlığını və fahişəliyini Azərbaycanda hər şey pulla həll olunur. İnsanlar namusa, qeyrətə, dürüstlüyə, təmizliyə qiymət vermirlər, pula qiymət verirlər, bildirir ki, bunun kimi əxlaqsızlara qiymət verirlər. Bunu təbliğ eləyirsə, insanlarımıza mənəviyyatsızlığı aşılıyırsa, o zaman bunun qarşısı alınmalıdır. İlham Əliyev, utanmalısan, mən başqasının adını çəkməyəcəm. Çünki bütün ölkənin başında duran sənsən, əxlaqsızlığı yayan sənsən, yağmağa şərait yaradan sənsən. Sənin elə həyat yoldaşı Mehriban Əliyevanın BBC oğlu Altay Həsənov, vitse-prezidentin institutunun rəhbəri Altay Həsənov Azərbaycanda oteldə fahişəxanalı yayılmasını şərait yaradan şərəfsizdir. O şərait yaradıbdır bütün bunlara. Sənin evinin ətrafında baş verir. Mikhail Cabbarov nazir kimi oturub da orada hər şeylər naziri, oğlan saxlayır onu. Yəni daha doğrusu oğlanı bu saxlayır. Özünün departamentində departament rəhbəri veribdir. Ayıb deyilmi bütün bunlar? Yəni, bunların başında siz dayanırsınız. Ona görə bunlar bizim ekranlarımızdan silinməlidir. Dur deyilməlidir. TikTok-u bağlanmalıdır bunun kimi adamların. Bağlanmasa, ikinci başqa bir videonun bu məsələ ilə bağlı İlham Əliyev, Vilayət Eyvazov, DTX rəisi Əli Nağıyev. Sizi görün neyəcəm mən. Görərsiniz siz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.